Gördüyünüz kimi bu Ağsurayına Basan kənd tam orta məktəbdir. Birinci növbədə mən öz minnətdarlığımı bildirirəm cənab prezidentimizə, bizim millətin hər zaman qayğısında qaldığı üçün, bizim uşaqlarımızı hər zaman dəstək olub, bizim uşaqlarımıza hər zaman qayğısında qalıb. 2019-cu ilin dekabr ayında cənab prezidentimizin səyi nəticəsində bu məktəb istifadəyə verilib. Bu məktəbi çəkməkdən məqsədim budur ki, məktəbin otaqları kiçik olduğu üçün məktəbdə uşaqlar yerləşə bilmir. Bu barədə neçə dəfələrlə kənd sakininin valideynləri kənd direktoruna öz müraciətini bildirərək, müraciətə məhəl qoymayan kənd direktoru onun əvəzinə, onun yoldaşı kənd sakinlərini 1001 uydurmalarla yola verib. Halbuki bu məktəbin avadanlıqlarını, materiallarını avadanlıqları və materiallarını özəlləşdirən kənd direktoru, mənimsəyən kənd direktoru uşaqlar bugünkü gün bu məktəbdə dərs keçə bilmir. Uşaqlar bugünkü gün bu məktəbdən, bu məktəbin otaqlarından yerləşə bilmir. Gördüyünüz avadanlıq dedikdə nazirlik tərəfindən neçə rəşatqala setkalar, neçə dənə rəşatqala setkalar verib. Onun yarısını giriş hissəsinə, yarısı özü üçün mənimsədiyi üçün məktəb bu gündə bərbad gündədir. Kənd direktoru bu məktəbi bərbad günə qoyub. Yoldaşı təmirçi, yoldaşının yeznəsi isə bu məktəbdə bağbançı işdir. Baxın, xahiş edirəm. Məktəblər, məktəbdə ağaclar quraya-quraya gedir. Kənd direktoru bu saxtakarlığa göz yumur. Niyə görə bu saxtakarlığa göz yumulur? Giriş tərəflər rəşatqalanıb. Giriş tərəflərin bütün hər tərəfini rəşatqalayıb gözdən pərdə asmaq üçün. Amma qalan hissələr bərbad gündədir. Bizim uşaqlarımız bu sökük, bərbad gündə olan, pəncərəsi, şüşəsi olmayan bir məktəbdə dərs keçir. Halbuki modul tipli məktəbin, materialın, avadanlıqların özünə mənimsəyən kənd direktoru bizim uşaqlara təhsilini bu sökük, bərbad gündə olan məktəbdə dərs keçməyə məcbur edir. Bu barədə neçə dəfələrlə cənab prezident, hörmətli vitse prezidenti sizə müraciət etmişəm. Müraciətimizə Ağsurayın tərəfindən baxılmayıb. Birinci növbədə Aqil müəllim. Aqil müəllimə gedib müraciət etdikdə Aqil müəllim deyir, bu məndən əvvəlki. Dediyi söz bundan ibarət ki, məndən əvvəl olub. Mən olan müddətdə olmayıb. Sizdən əvvəl olan insanı işdən azad ediblər. Bəs siz niyə bu saxtakarlığa göz yumursunuz? Bir neçə dəfələrlə bu məktəbə gəlmişsiniz. Niyə sual vermişsiniz kənd direktoruna ki, bu məktəb, köhnə məktəb niyə olduğu kimi qalır, təzə məktəb tikilən zaman? Niyə uşaqlar yerləşmir? Niyə uşaqlar bu köhnə məktəbdə təhsilini davam etdirir? Hər hansı bir dəqiqə Allah ilaq eləsin, uşağın üzərinə uça bilər. Niyə sual vermişsiniz ki, giriş tərəfləri, rəşatqa, qalan hissələri, rəşatqası yoxdur? Elə bilə yerə mi göz yumur bu saxtakarlığa? İnanan daşa dönsün. Kənd direktoru bu məktəbi bərbad günə qoyub. Kənd direktoru bu məktəbin bütün avadanlıqlarını, materiallarını hamısı özü üçün, hamısını özü üçün mənimsəyib. Xahiş edirəm, cənab prezident. Xahiş edirəm, hörmətli vitse prezidenti, göstəriş verəsiniz. Bu məktəb yoxlanılsın. Bu məktəbdə saxtakarlıq baş alıb gedir.